Şimali Qafqaz, Zaqafqaziya qaz kəmərində aparılan təmir işləri nəzərə alınaraq, Rusiya tərəfi Rusiya qazının Gürcüstan ərazisindən tranziti üçün Azərbaycana müraciət edib, xahiş yerinə yetirilib və Rusiya qazı martın 17-sindən başlayaraq müvafiq tranzit ödənişi ilə Azərbaycan ərazisindən Gürcüstan ərazisinə və oradan Ermənistana müvəqqəti olaraq çatdırılacaq. Kanal 13 Turan İnformasiya Agentliyinə istinadən xəbər verir ki, bu barədə Rusiya qazının Azərbaycan ərazisindən Ermənistana müvəqqəti nəqlinə dair məlumatları şərh edən SOKAR'ın İctimaiyyətlə Əlaqələr Departamentinin rəis müavini İbrahim Əhmədov bildirib. O, qazın Gürcüstan istiqamətində getdiyini vurğulayaraq, tranzit ödənişinin məbləğ və tədarük həcmi barədə fikir bildirməkdən çəkinib. Qeyd edək ki, martın 16-sında Qazprom Eksport Rusiya qazının Azərbaycan ərazisindən nəqli üçün SOKAR'la qısa müddətli müqavilə imzalayıb. Şimali Qafqaz, Zaqafqaziya qaz kəmərində planlaşdırılmış ehtiyat təmir işləri zamanı Rusiya qazı Azərbaycan ərazisi vasitəsilə istehlakçılara tədarük ediləcək deyə Rusiya tədarükçüsü bildirib.